Göygöl rayonu ərazisində fəaliyyət göstərən Doppler radiolokatorundan alınmış bir başa radar məlumatlarına əsasən 2 mart saat 10 radələrində Respublikanın qərb ərazilərində dəyişkən buludlu, əsasən yağmursuz, lakin Kiçik Qafqazın bəzi dağlıq və dağətəyi ərazilərində yağıntılı hava şəraiti müşahidə olunur. Radar məlumatlarına əsasən qərb ərazilərində zəif şərq küləyi izlənilir. Radarın proqnostik məhsullarından alınmış məlumatlara görə, yaxın 2 saat ərzində Respublikanın qərb ərazilərində hava şəraitinin dəyişkən buludlu, əsasən yağmursuz keçəcəyi, lakin Kiçik Qafqazın bəzi yüksək dağlıq və dağətəyi ərazilərində zəif yağıntılı olacağı proqnozlaşdırılır.